Sumqayıt şəhərində icarədar və satıcılarla seminar keçirilib. Tədbiri giriş sözü ilə açan Etika Akademiyasının direktoru Günel İbrahim seminarda biznes etikası, uğurlu kariyera və iş görüşmələri mövzularında ətraflı məlumat verdi. Bildirdi ki, iş dünyasının inkişafı, həmçinin fundraiser reklam agenti kimi yeni ixtisaslarının önəm qazanması biznes etikasına daha çox diqqət ayırmağa vadar edir. Biznes etikasına geyim, danışıq və davranış qaydaları daxildir. İşinin əsası müxtəlif təşkilat və şirkət rəhbərləri ilə ünsiyyətdən ibarət olan gənclər bu istiqamətdə maariflənmədən kənarda qalmamalıdırlar. Vurğulandı ki, əksər gənclərin məşğulluq problemləri əmək və ya biznes etikasını bilməməklərindən irəli gəlir. Günel İbrahim həmçinin onu da bildirdi ki, əmək etikası iş mühitində münasibətlərin düzgün formalaşmasına xidmət edir və insan fərdi iş qabiliyyətini tamamlayır. Tədbirin sonunda təlimləri uğurla başa vuran bir neçə sahibkara və icarədara sertifikat təqdim olundu. Yüzlərlə insanlara biznesin təşkilində fundamental biliklərə və dəyərlər barədə danışmışıq. Bu, təbii ki, zamanın idarə edilməsi, İndiki zamanda çox vacib olan məqamlardan biri satışın texnikasında yeniliklər barədə məlumatla paylaşmışıq. Verdiyimiz proqramlar Britaniyanın aparıcı institut və universitetlərin menecment üzrə proqramlardır. Düşünürəm ki, Sumqayıt gəncliyi, Sumqayıt iş adamları da bu bilikləri 3 gün ərzində doğru özlərinə aşılayaraq tətbiq edəcəklər. Güləl Quliyeva, Elbrus İsmayılov, Dünya TV.